Heyli bildirib ki, prezidentlərin görüşü gözlənilmir. Ancaq sentyabrın 25-də BMT-nin baş katibi Antonio Guterres'in verəcəyi ziyafət zamanı onların bir araya gəlməsi mümkündür. Qeyd edək ki, sentyabrın əvvəlində Qırğız Cümhuriyyətinə səfərdən qayıdarkən Rəcəb Tayyip Erdoğan təyyarənin göyərtəsində jurnalistlərə açıqlamasında görüşlə bağlı Donald Trump'dan təklif gəlmədiyini, özünün də belə bir görüşə ehtiyac duymadığını bildirib. Məlumata görə Rəcəb Tayyip Erdoğan sentyabrın 23-ü və 27-sində BMT Baş Assambleyasında iştirak etmək məqsədi ilə Amerikada səfərdə olacaq. O, Qlobal Qaçqınların Ali Şurasında iştirak edəcək və sentyabrın 25-də oradan Baş Assambleyaya müraciət edəcək. Türkiyə rəhbərinin bir sıra dövlətlərin başçıları ilə görüşü nəzərdə tutulub. Rəcəb Tayyip Erdoğan Amerikadakı türk və müsəlman icmalarının təmsilçiləri ilə də görüşəcək.